davamı yatamam. Efirdə də axşamınız xeyir olsun. Sevimli kanalda Bravo Studiyasının təqdimatında ən həyəcanlı anlar. Bütün həyəcan mənim üstümdədir. Nəfəs kəsici məqamlar. Bu fırtınadan heç kəsin xəbəri yoxdur. SMS nömrəsi 11 olan Namiq Aslanovdur. Yes. Sevinənlər və sevindirənlər. Fikrimi dəyişməmişəm. Hisslərinizi dəyişməmişəm. Ancaq qorxuram. Qutudan qorxanlar. Amma öz qutumdan qorxuram. Oydu! Yandırıb yaxanlar. Təəssüflənənlər və əsəbləşənlər. Sevindiyimdən gülməyəm, hissimdən gülməyəm. Çoğruq yaxanının sözünə qulaq asın. Mən nə deyirəmsə düz deyirəm. Siz heç bu məbləği də qazanmayacaqsınız. Haqsızlıq eləyir, çünki mən 4 dənə... Mübahisə və fikir ayrılığı. Gözlənilməz bank zəngi. Bəli. Tərəddüd yaradan təkliflər. 3424 manat. Davam ya, tamam. Davam. Qazananlar. Tamam. Tamam. Hər həftənin 5-ci günü. Təkrarı 2-ci gün.